Onlar hər birinizi xoş gördük. Bu günləri mən sizə 3-cü sinif milli qiymətləndirmə riyaziyyata aid olan testlərin izahını verəcəm. Birinci sualımız belədir. 320 ədədini rəqəmlə yazın. 327. Biz onu dediyimiz zaman iki variantlara baxmadan özümüz yazırıq. 327, o da D variantıdır. İkinci sualımız 8 manat 60 qəpik pulun yarısını Azər, yarısını Nəzrin özünə yemək aldı. Azər və Nəzrin hər biri nə qədər pul düşdü? 8 manat 60 qəpiyi, gəlin əvvəlcə çevirib, 1 manatım nə qədərdir? 100 qəpik. 8 manatım 800, 60 qəpik üstünə gəlin 860 qəpiyidir. İki yerə də bunu bölsəm, aralarında bərabər bölü baxı. 8-in yarısı 2, 4, 6-nın yarısı 3, 0-da qeyd edirik. 430 qəpik, yəni bərabərdir 4 manat, 30 qəpik, o da hansı variantdır? D variantıdır. Növbəti suala keçək. Perpendikulyar xətti seçin. Perpendikulyar xətt nə idi? İki xətt kəsişdiyi zaman düz bıçaqlı əmələ gətirir. Baxıram, harada düz bıçaqlı var? A-da yoxdur, sadəcə kəsişib. C-də və D-də paraleldir. Paralel xəttlər nə idi? Hər iki tərəfdən uzaldığınız zaman heç bir zaman kəsişmir. Sonsuza qədər uzalda bilərsən, amma heç bir zaman kəsişməyəcək. Amma B variantı perpendikulyardır, çünki düz bıçaqlı əmələ gətiribdir. B variantını qeyd edirsiniz. Anar hər tərəfi 10 cm olan düz uzunluğunda olan 3 bıçaq çəkdi. Onun çəkdiyi 3 bıçağın növünü müəyyən edin. Yəni 3 bıçağın 3 tərəfi var. 3 tərəfi də 10 cm-dirsə, yəni bunun bütün tərəfləri bir-birinə bərabərdir. Onun adından da bəllidir ki, bərabər tərəfli 3 bıçaq bərabər yanlı olduğu zaman iki yanı bərabər olur. Müxtəlif tərəfdə ümumiyyətlə ölçülər müxtəlif olur. Düz bıçaqlıda isə düz bıçaq olur. Bax, bərabər yanlıya aid bir dənə nümunə çəkin. Bu bərabər yanlı A-ya aiddir. Müxtəlif tərəfli, yəni uzunluqlar müxtəlif ola bilir, eyni ölçülü olmur. C variantı düz bıçaqlı 3 bıçaq, 1 bıçağı düz bıçaq ola bilir. D variantı bərabər tərəfli, yəni 3 tərəfi də bir-birinə bərabərdir. Bərabər yanlı da sadəcə 2 yanı bərabərdir. Növbəti sualımıza baxaq. Fikirlərdən hansı doğrudur? Düz bıçağın bütün tərəfləri bərabərdir. Bu fikir yanlışdır. Düz bıçağın sadəcə qarşı tərəfləri bərabər və paraleldir. Kvadratın bütün bıçaqları bərabərdir. Bəli, doğrudur. Paraleqamın qarşı tərəfləri paraleldir. Bəli, doğrudur. Trapesiyanın iki qarşı tərəfi bərabərdir. Bu fikir yanlışdır. Hər zaman olmur, çünki müxtəlif olur. 2 ilə 3 doğru cavab oldu. Fəza fiquruna aid olmayan bəndi seçin. Üst, til, tərəf, təpə. Bax, bir dənə mən fəza fiquru çəkirəm. Məsələn, bu kubudur. Bu, əvvəlcə çəkdiyim indi kvadratdır. İndi mən bunu fəza fiquruna çevirirəm. Fəza ilə müstəvi fiqurun fərqi nədir? Müstəvi fiqur 2 ölçülü fiqurdur, amma fəza fiquru 3 ölçülü olur. Biz müstəvi fiqurda tərəf sözündən istifadə edirik tərəfdən, amma fəza fiqurunda til. Bax, bu 4 dənə til birləşib üz əmələ gətirir. Bunlar isə təpə nöqtələridir. Deməli, biz keçmişdik ki, 12 tili olur kubuna düz bıçaqlı prizmanın. 6 üzü, 8 də təpə nöqtəsi var. Yəni, bu ifadələrdən biz istifadə edirik. Aid olmayan burada əlbəttə ki, C tərəf olacaq. Deyir ki, fiqurun təxmini sahəsini tapın. Kvadratı saymaqla, gəlin kvadratları sayım, görüm nə qədərdir burada. 10 dənəsi burada, 6 dənə kvadratım burada, 16, 17. Bu ikisi yarımçıq var, ha? Onlar da birləşib bir dənə kvadratı əmələ gətirir. Deməli, 10, 16, 17, ikisi də birləşir, 1 olur, 18. Deməli, A variantı olacaq. Ruslan aldığı məhsulların ümumi kütləsi nə qədərdir? Çiyələk alıb 250 qram, vişnə olub 300, 450 qram da əriyə alıbdır. Bunları toplasam 550, 550 isə 450 gələndə 1000 qram. 1000 qramım da avtomatik bilir ki, 1 kilogramdır. O da D variantı. 1 litr tutumu olan qabın 2 stəkan su götürüblər. 1 litrim nə qədərdir əvvəl bilin? 1000 millilitrdir. Və sən bundan 2 dəfə 250 götürürsən. 250-dən 2 dəfə götürürsən. Eləyib
500 ml götürülübdür. İndi mindən də 500-ün çıxsam, 5 ml-ni çıxsam nə edər? Belə 500 ml qalar. Doğru cavab A variantıdır. Növbəti sualımıza baxırıq. 12-ci sualımız. 12-ci sualımızda Rüstəm saat 10:45-də evə gəldi. Evə gəldi. Onun evə gəldiyi vaxtı göstərən saatı seçin. 13:45. Baxıram A variantına. A variantı 12:45-i göstərir. 13:45-i göstərmir. A variantı ola bilməz. Deməli, C variantına baxıram. 14:45-i göstərir. Ümumiyyətlə, D variantına dəqiqədə saat ümumiyyətlə başqadır. Deməli, 10-a işləyib 10 dəqiqə ola bilməz. Doğru variant əlbəttə ki, B olacaq. 13:45. Baxın, bir neçə gün orta vaxtı nə olur? 13. Dəqiqələr də saysaz 5, 10, 15, 20, 25, 30, 35, 40, 45. Deməli, 9-cu 45. 13:45 B variantı olmuş olacaq. 36-nı 6-ya vuranda nə edir? 36-ya vursam 180, 6-nı 6-ya vursam 36. 180-nin üstündə 36 gələndə 216 elir. Və yaxud da siz burada 6-6 da vura bilərsiniz. 6-6, 36, 3 yadda 3-6, 18, 18-nin üstündə 3, 21. Növbəti suala keçək. 500, deməli, 536 bölünsün 4. 536 bölək 4. Gəlin baxaq. 5-in içində 4, bir dəfə, 1 dəfə 4-ün 4. 5-dən 4 çıxanda 1, yuxarıdan 3-ə endirəm. 13-in içində 4, 3 dəfə. 3 dəfə 4-üm 12. 13-dən 12 çıxanda 1, yuxarıdakı 6-nı endirəm. 16-ın içində 4, 4 dəfə. 4 dəfə 4-üm 16 çıxdı, 0. Cavabımız elədir nə? 134-cə variantı. 66 çıxılsın 42 bölünsün 6 ifadəsinin qiymətini hesablayın. Uşaqlar yanlışlıq edib 66-dan 42 çıxırlar. Bu çox yanlışdır. Çünki birinci biz nə etməliyik? Misalımızda vurma bölmə varsa onu yerinə yetirməliyik. 42-ni 6-ya böləndə 7, 66-dan da 7 çıxsam edər 59. Cavab B variantı etmiş olacaq. 16-cı suala keçirik. Tənliyimiz var. Tənliyi həll etməyimizi istəyir. 75 çıxılsın. X bərabərdir 53. X-ı tapmaqdan ötürü 75-dən 53 çıxaran X bərabərdir. Eləcə 22. O da hansı variantdadır? B variantındadır. 5-dəki hissəsi rənglənmişdir. A variantına baxıram. 4-dən 2-sidir. B variantına baxıram. Burada isə 7-də 3 rənglənmə ümumiyyət olmur. C-də 5 yerə bölünüb 2 rənglənib. D-də isə 8 yerə bölünüb 2 rənglənib. Bizə lazım idi 5-də 2. Əlbəttə ki, C variantı olacaq. Deyir, təqvimə əsasən suala cavab verin. Ramin 3 iyun tarixində İnanın 3 tarixində təyyarəyə bilet aldı. 2 həftədən sonra geri dönməyi planlaşdırır. Ramin geri dönüş biletini hansı tarixə düşür? Əvvəl qeyd edək ki, 2 həftəm nə qədərdir? 1 həftədə 7 gün var. 7-ni 2-yə vursam 14 gün. 14 gün sayırsınız. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14. Çatdı ayın 17-si. Və yaxud da 14 günün üstünə 3 gəlirəm, 17 tezə tapıram. Heç təqvimə də ehtiyacım olmur 17 iyun tarixində. Çatmış olur. Ola bilər ki, siz bu məsələni başa düşməzsiniz. Təqvimə ehtiyacınız olar. Gəlin baxaq. Dovşanın yerləşdiyi kvadrat cütünü yazın. Dovşanı tapaq. Koordinat sistemində biz bilirdik ki, şaqülü var, şaqülü xətt var, bir də üfüqi xətt var. Üfüqi xətt sağa doğru olan, şaqülü xətt isə yuxarıya doğru olan idi. Biz koordinat sistemin cütünü yazarkən dovşanın yerini tapmaq istəyirik. İki addım sağa birinci gedirəm, deməli birinci ikili. Yuxarıya 1, 2, 3, 4, 4 addımda yuxarı 2 və 4 koordinat cütüdür. B variantı düşünürəm ki, hamınız bunu doğru tapdınız. 20-ci sual. Son sualımızda 3-cü sinif şagirdləri arasında
Hansı heyvanı evdə saxlamaq istərdiniz mövzusunda sorğu keçirmişdi. Sorğunun nəticələri əks olunan paraqrafda hansı məlumat əldə etmək mümkün deyil? Pişik saxlamaq istəyənlərin. Bizə paraqraf verilməyibdi. Bir sizə bir qəlibə görünə bilər. Amma burada kiçik bir məntiq var. Hilə var. Evdə saxlamaq istədiyinizdir. Ev heyvanlarından söhbət gedir. Evdə mən pişik saxlaya bilərəm də. Saxlamaq istəyənlərin sayı nə qədərdir? İt saxlamaq istəyən, evdə də it saxlamaq olar da. Sayı dovşan saxlamaq istəyənlərin sayı nə qədər çoxdur? Evdə it, pişik, dovşan saxlamaq olar, bu mümkündür. Sorğu neçə nəfər? Paraqraf varsa əgər, paraqrafın neçə nəfər arasında keçirildiyini mən deyə bilərəm. Amma nə üçün meymun saxlamaq istəyənlərin sayı azdır? Evdə meymun saxlamaq olar. Yəni bunu məntiqlə düşünsə, bizdə indi paraqraf verilməyibdi. Biz məntiqlə düşünürük ki, axı bu məlumat doğru deyil, meymun evdə saxlamaq mümkün deyil. Bu, yəni ev heyvanı deyil. Bugünlük bu qədər, hələlik.